Bizim Vital klinikaya gəlişimiz təsadüfi deyil. Məsələ bura gəlməyi planlaşdırdıq. Amma onu da deyim ki, məqsədimiz süni mayalama yolu ilə övlad sahibi olmaq idi. Biz Qazaxıstanda yaşayırıq və orada bir çox həkimlərin müalicə prosedurlarını keçmişik. Artıq ümidim yox idi. Bu dəfə Vital klinikada müayinə olunur və Afaq xanım bizi əmin etdi ki, onun məsləhətlərinə qulaq asıb müalicə kursuna başlasaq, körpəyə sahib ola bilərəm. Artıq 12 ildir ki, övladım olmur. Bütün həkimlər söz versə də nəticəsini görmədim. Hövsələm yox idi, amma yenə də ümidimi kəsmədim və Afaq xanıma inandım. Afaq xanımın dediyi müddətdə hamilə qaldım. Sevincimin həddi hüdudu yoxdur. Hələ də inana bilmirəm. 64 təvəllüdəm, adım da Maraldır. Özüm də Qaradağ rayonunun Qızılbaş qəsəbəsinin sakiniyəm. Orada yaşayan adam. Neçə ildə ailə qurmuşsunuz? 21 il içindədir ailə qurmağım. Övladınız olmuyor? Olmuyor, deyir. Müraciət eləmişsiniz həkimlərə? Evet, çox həkimlərə müraciət eləmişəm, müalicə elətdirmişəm, bir xeyrin görməmişəm. Haycan, müalicələrdə nə deyiblər sizə? Problem sizdəndir, yoxsa yoldaşınızdan? Haycan, elə təkcə mən müalicə olunmuşam, amma yoldaşım yox. Sonra da elə axırıncı dəfədə burada müalicə olunmuşam, yoldaşım yox. Ondan sonra övladım oldu. Yəni, paralel şəkildə həm yoldaşınız, həm özünüz? Yox, elə o zəif müalicə olundu. Bircə kurs, bir-iki dərman atıb ona da müalicə olunurdu. Yəni, bir kursda. Vital klinikaya necə oldu müraciət elədiniz Afa xanıma? Harada gördünüz, harada işləmişsiniz? Xanım, belə reklamlarda gördüm, müraciət elədim. Burada müalicə aldım. Övlad sahibi olmaq üçün müraciət elədim. İlk hamiləlikdir? İlk hamiləlikdir, yəni 4 ildə ailə həyatı qurmuşam. Evladınız olmurdu? Olmurdu. Bir çox yerlərdə müraciət eləmişik, çox həkimlərə müraciət eləmişik. Çox yerlərdə inanla gedir. Nə bilmiyorum, çox problem vardı. Yəni ikimizdə də, yoldaşında da, məndə də ikimizdə də problem var. Mən əyləşim daha rahat olsun. Hər ikinizdə problem var idi. İndi ikiniz də paralel olaraq müalicə aparırsınız. Paralel olaraq müalicə apardıq. Müalicədən 6 ay sonra, yəni inamsız gəlmişdi. Onda deyim bəli. Bəs bunu sizə daha əvvəl başqa yerdə müayinə eləyəndə demirdilər ki, sizdən əlavə yoldaşınız da müalicə almalıdır, deyirdilər. Deyirdilər, amma müalicələr sistemli şəkildə getmirdi. Sistemli getirdik. Bilirdik, özümüz nəticədə də hamilə qalmışız. Nəticə yox idi, əksinə əks təsirlər daha çox olurdu. İndi necə? Çox şükür. Gördüyümüz ki, hə? Neçə aydır? 6-8-ci aydır.